ABŞ Dövlət Departamenti siyasi məhbusların azadlığa buraxılması üçün səbəbsiz siyasi məhbuslar adlı təşəbbüs irəli sürdüyünü elan edib. Yenavaz.com xəbər verir ki, Dövlət Departamentinin məlumatına görə dünyada saysız hesabsız siyasi məhbuslar işgəncələrə, qeyri-insani şəraitə, qeyri-qanuni azadlıqdan məhrum etməyə və ya digər sui-istifadə formalarına məruz qalırlar. Qurum başlatdığı təşəbbüs çərçivəsində 16 nəfərdən ibarət siyasi məhbusların siyahısını dərc edib. Siyahıda Suriya, Çin, Kuba, Misir, Belarus, Rusiya, Şimali Koreya, Türkmenistan, İran, Vietnam və Tacikistan ilə yanaşı Azərbaycanda yer alıb. Bildirilib ki, Elçin Məhəmməd Azərbaycanda az təminat ailələrə və qeyri-kommersiya təşkilatlarına pulsuz hüquqi yardım göstərən jurnalist və hüquqşünasdır. Stat 2020-ci ilin mart ayında orada insan haqlarının vəziyyəti ilə bağlı tənqidi hesabat dərc etdikdən qısa müddət sonra o həbs olundu və iddia edilən ittihamlarla 4 il müddətinə azadlıqda məhrum edildi. Elçin Məhəmməd və digər bütün siyasi məhbuslar dərhal qeyd şərtsiz azadlığa buraxılmalıdır. Statın sonu.